Maliyyə Nazirliyinin Dövlət Maliyyə Nəzarəti Xidməti ötən il 3 icra hakimiyyətində maliyyə pozuntuları aşkarlıb. Qurun bilə Suvarcəlibad və Şəmkir rayon icra hakimiyyətlərində və tabeli qurumlarında nəzarət tədbirləri aparıb. Nəticədə inzibati binalarda, həmin rayon ərazilərindəki avtomobil yollarında təmir tikinti işlərinin həcmlərinin sənədləşdirilməsində artırılması, büdcə təşkilatları tərəfindən vəsaitin köçürülməsinə baxmayaraq material qiymətlərinin alınmaması, binaların qızdırılması üçün dizel yanacağının alınmasına ayrılmış vəsaitin mülməsənlənməsi halları müəyyən olunub. Həmçinin adı çəkilən icra hakimiyyətləri başçılarının aparatlarına maddi təminatı zəif olan sakinlərə yardımların verilməsi məqsədilə ayrılmış vəsaitlərin, hə belə müvəqqəti işə qəbul edilən işçilərə müvafiq iş və ya xidmətləri yerinə yetirmədikləri halda adlarına hesablanaraq ödənilmiş vəsaitlərin aidiyatı rayon icra hakimiyyətinin məsul şəxsləri tərəfindən qeyri-alındığı və bu kimi digər hallara yol verildiyi, bununla da büdcə vəsaitinin təyinatından yayındırıldığı aşkar edilib.